çox suallar verilir ki, əgər bir insan elə bilirlər ki, istixarə etmək, yəni bir işin yaxşı, xeyir və şərli olmanı bilmək üçün, onlar götürülür Quran-ı kərim açırlar və o səhifədə əgər Allah subhanahu taala kəlamları xeyirlə vəsf olunursa və ya əzab ayələridir və ya rəhmət ayələridir, müəyyən edirlər ki, bu işi etmək olar və olmaz və bununla da elə bil ki, insanlar istixarəni bu cür başa düşür. Ox falan eşitmişdik, ulduz falan eşitmişdik, Quran falan eşitməmişdik, onu da gördük. Və bunu ilk dəfə rafizlər icad elədilər. Yəni, əvvəllər oxuna baxırdılar. Hə? Rusiyada ramaşka ilə baxırdılar. Nə deyirlər o çiçəyə? Çiçəyə nə deyirlər o çiçəyin adına? Ramaşka. Ramaşka. Ramaşkanın öz adı var Azərbaycanca. Çoban yazdığı ilə baxırdılar Rusiyada. Hə, yox, hə, yox. Sevir, sevmir, sevir, sevmir. Məkkə müşrikləri oxlarla baxırdılar. Səfərə get, getmə, get, getmə. Görüm, hansı çıxacaq. Rafizlər də Quranla baxırlar. Bu fal, bu cürə fal daha betərdir. Niyə görə? Şək yoxdur falın bütün növləri. Şərdir. Ancaq burada küfür üzərində küfür var. Çünki Allah Azze ve Celle'nin kitabı ilə tələ'üb oynamaqdır. Allah Azze ve Celle kitabını falca görə göndərib, subhanallah. Falda başqa bir şey deyil. Təcəri insanı açır. Deyir ki, hə? Misal üçün. Fəsiru fil ardi arba'inə. Sənə, aha maşallah, hə, get səfərə, görsən səfər çıxdı ayətdir, deyir ki, yer üzərində səfər edir. Məsələn, şübəyəcək, axirə. Və lə tüfsidu fil ardə, yox, getmə səfərə, burada deyir ki, və lə. Saldı, qardaşlar. Və çox gəlbədir ki, subhanallah, rafizi əqidəsində istixar məhz budur. O müsibət dəsində, bu faldır. Bir dəsə bir qardaşlarım bəzlandı var ki, məsələn, açınlar özləri ilə görür, müstəqdir, görür, hansı ayət çıxacaqsınlar, belə bir şey. Qardaşlar, Allah-u Teala'nın kitabı ilə tələ'üb eləməyi dindən çıxardan həddə gətirir. Yəni, insan Qur'anı açır ki, görür, mən baxdı, mənə çıxacaq. Bu kitaba iman edib, yoxsa onu tələ'üb eləyir. Oynayır, oynayır, belə olmaz axı. Barakallah.